Salam, Səbail rayonu 91 saylı tam orta məktəbin kimya müəllimi Gülnarə Nəbiyeva. Latın dilində aqva sözünün mənası su deməkdir. Necə ki, bizim əlifbamız A hərfi ilə başlayır, elə həyatın özü də su ilə başlayır. Yunan dilində isə hidra sözünün tərcümədə mənası məhz su deməkdir. Məlumdur ki, yer kürəsinin 1/3 hissəsi sudan təşkil olunur. Susuz həyat yoxdur. Susuz heç bir canlı yaşaya bilmir. Suyun insan həyatında rolu. Suyun insan həyatında əvəzedilməz rolu var. Onda gəlin, su haqqında bildiklərimizi və bilmədiklərimizi nəzərdən keçirək. Bədənimizin 60%-i, qanımızın 80%-i, beynimizin 70%-i sudan ibarətdir. Su orqanizmdəki bütün mübadilə proseslərində iştirak edir. Orqanizmdə qidalı maddələr üçün nəqliyyat rolunu oynayır və bədən temperaturunun sabit saxlanmasına kömək edir. Heç bir qida qəbul etməsək, təxminən bir ay yaşaya bilərik. Amma bədənimiz susluğa cəmi bir həftə belə dözə bilməz. Bir insanın normal yaşaması üçün ona gündə 300 mililitrə qədər su lazımdır. İnsan bədənində yaş artdıqca suyun yerini pi toxuması tutur. Buna görə də sudan çox istifadə etmək lazımdır. Hər gün yuxudan oyanan zaman içilən su daxili orqanları hərəkətə gətirir. Yeməkdən əvvəl içilən su həzmə kömək edir. Yatmazdan əvvəl içilən su bir çox xəstəliklərin qarşısını alır. Suyun insan orqanizmində çatışmazlığı zamanı orqanizm sanki paslanır və qocalma prosesi sürətlənir. Suyun təbiətdə yayılması. Bildiyimiz kimi, suyun kimyəvi formulu H2O, yəni onun tərkibi 2 atom hidrogen və 1 atom oksigen elementlərindən ibarətdir. Bizim planetimizdə su, oksigendən sonra ən geniş yayılmış əhəmiyyətli maddədir. Yer səthində elə bir yer yoxdur ki, orada su olmasın. Günəş sisteminin heç bir planetində yerdəki qədər su yoxdur. Su heç vaxt bir halda qalmır, o daim bir haldan başqa hala keçir. Bitkilərin böyüməsi, heyvanların qidalanması, hüceyrənin həyat fəaliyyətinin getməsi üçün su lazımdır. Yer səthinin 71%-ni okeanlar, dənizlər, çaylar və göllər təşkil edir. Təbiətdəki suların 97%-i şor, yalnız 3%-i içmək üçün yararlı olan şirin sulardır. Suyun fiziki xassələri. Su, rəngsiz, iysiz, dadsız mayedir. O, normal atmosfer təzyiqində 101,3 kilopaskal təzyiqdə 0 dərəcə selsidə donur, 100 dərəcə selsidə qaynayır. Onun 4 dərəcə selsidə sıxlığı 1 kilogram bölünsün desimetr kub və ya 1 qram bölünsün millilitr, 1 qram bölünsün kub santimetr, istilik tutumu isə başqa mayələrə nisbətən xeyli yüksəkdir. Yəni, 4 kilojoul bölünsün kilogram. Buna görə də su tədricən qızır, tədricən də soyuyor. Bu isə havanın temperaturunun təmizlənməsində böyük rol oynayır. Təbiətdə suya 3 aqregat halda maye, qaz və bərk halda rast gəlinir. Su okean və dənizlərdə maye, Antarktidada isə buz halında, yəni bərk halda, atmosferdə isə buxar halında olur. Şirin su 0 dərəcə selsi temperaturda donaraq maye halından bərk hala, yəni buz halına keçir. Ona görə də yer kürəsinin soyuq yerlərində okeanların səthi buzla örtülmüşdür. İsti olduqda isə əksinə su buxarlanaraq qaz halına keçir. Qaz halına keçən su atmosferə daxil olur və buxar adlanır. Buxar çox vaxt gözlə görünmür. Onu ancaq evdə isti suyu qızdıran zaman görmək olar. 100 dərəcə selsi temperaturda su qaynayaraq tamamilə buxar halına keçir. Suyun ən maraqlı və mühüm xassələrindən biri də buzun maye sudan yüngül olmasıdır. Əgər buz sudan ağır olsaydı, onda okean və dənizlər
alt təbəqədən donmağa başlayardı. Belə halda suda yaşayan canlılar məhv olardı. Buzun sıxlığı maye suyun sıxlığından az olduğu üçün o suyun səthində qalır. Bunun da suda yaşayan canlılar üçün böyük əhəmiyyəti var. Yerdə bütün canlıların ehtiyaclarına görə nizamlanmış qüsursuz su tarazlığı var. Təbiətdə daima su dövriyyəsi baş verir. Belə ki, okean, dəniz, çay və göllərin buxarlanan suyu yağış və qar şəklində yenidən torpağa qayıdır. Suyun kimyəvi xassələri. Saf su elektrik cərəyanını keçirmir. Adi su sabit cərəyanın təsirindən hidrogen və oksigen qazlarına parçalanır. Su halogenlərlə, o cümlədən fluor, xlor, brom qazları ilə qarşılıqlı təsirdə olur. Su fəal metallarla, o cümlədən litium, natrium, kalium, kalsium, barium və s. metallarla adi şəraitdə, yüksək temperaturda isə az fəal olan bir çox metallarla, məsələn, magnezium, sink, dəmir və s. metallarla qarşılıqlı təsirdə olur. Deyilənlər ekranda göstərilir. Su metallardan yalnız passiv metallar olan mis, civə, gümüş, platin və qızıl ilə heç bir şəraitdə reaksiyaya girmir. Suyun tətbiq sahələri. Müasir elmdə və texnikada su olduqca böyük rol oynayır. 1. Kənd təsərrüfatında bitkilərin suvarılmasında. 2. Texnikada buxar maşınlarında soyuducu kimi. 3. Tibbdə dərmanların hazırlanmasında. 4. Metallurgiyada metalların əridilməsində və emalında. 5. Kimya sənayesində əsasların, turşuların və üzvi maddələrin alınmasında böyük rol oynayır. Su hövzələrinin çirklənməsi problemi. Suyun harada və nə məqsədlə tətbiq olunmasından asılı olaraq, o, müxtəlif dərəcədə qarışıqlardan təmizlənir. Məlumdur ki, içməli suyun tərkibində həll olmayan zərərli qarışıqlar və xəstəlik törədən mikroorqanizmlər olmamalıdır. Həll olmayan zərərli maddələrdən təmizlənmiş içməli su, şəhər və qəsəbələrin əhalisi üçün xlor və ya azon qazı ilə zərərsizləşdirilir. Suyu onda həll olmuş maddələrdən təmizləmək, yəni saf su almaq üçün distillə üsulundan istifadə olunur. Distillə mayeləri qaynadıb buxara çevirmək, sonra yenidən kondensləşdirməklə başqa maddələrdən təmizləmək üsuludur. Yağışlar, dənizlər, çaylar, okeanlar və hətta kranı açdıqda axan içməli şirin sularla yer üzünün əhatə olmasının əhəmiyyətini insanlar bəlkə də heç düşünmürlər. Lakin məlum olan bütün göy cisimlərinin arasında yalnız yerdə suyun olması, üstəlik bu suların içməli olması son dərəcə mühüm və vacib qlobal bir problemdir. Milyard illər öncə dünyada var olan su bu gün hələ də var. Lakin planetimizin 70%-nin su ilə örtülməsinə baxmayaraq, ildən ilə su çatışmazlığı problemi artmaqdadır. Ancaq 3%-i təmiz və içilə bilər. Biz isə 3%-lik təmiz suyun, yəni şirin suyun cəmi 1%-ni istifadə edə bilirik. Çünki təbii suların təqribən 98%-i şordur. Onlar istifadə üçün yararlı olmayan dəniz və okean sularıdır. Böyük miqdarda şirin su ehtiyatı Arktika və Antarktida buzlaqlarında və əksər insanların istifadə edə bilmədiyi Baykal gölündə və başqa göllərdə toplanmışdır. Kənd təsərrüfatında, şəhərlərdə, məişət və sənayedə suya tələbat getdikcə artır. Buna görə də şirin suya ehtiyac hər il daha çox hiss olunmaqdadır. Hazırda dünya əhalisinin 1/3 hissəsinin içməli suya ehtiyacı vardır. Deməli, atmosferin və torpağın çirklənməsi insan üçün potensial təhlükədirsə, hidrosferin çirklənməsi gündəlik təhlükə hesab edilməlidir. Çünki su həlledici olduğundan ona qarışan tullantılar ətraf mühitdəki canlıları asanlıqla kütləvi şəkildə zəhərləyir.
Suyun çirklənməsi onda həll olmuş oksigenin də miqdarının azalmasına gətirib çıxarır. Çirklənmədən ən çox şirin su mənbələri zərər çəkir. Çünki məişətdə, texnikada və kənd təsərrüfatında işlənən sular çayların və şor olmayan göllərin suyudur. Sənaye mənşəli tullantıların suya axıdılması hidrofaunanın normal həyat fəaliyyətini pozmaqla yanaşı, su hövzələrindəki suyun fiziki kimyəvi xassələrini də dəyişir. Belə sular nəinki içmək üçün, həm də kənd təsərrüfatında suvarma və texniki məqsədlər üçün də yaramır. Təbii suların neft və neft məhsulları ilə çirklənməsi daha ağır nəticələr verir. Neft, suda yaşayan canlı aləmin hamısı üçün kəskin zəhərdir. Müxtəlif üzvü və mineral tərkibli pestisidlər və gübrələrdən düzgün istifadə edilmədiyi üçün su hövzələrini zəhərləyir. Tullantı sularını təmizləmək üçün mexaniki, fiziki, kimyəvi və bioloji üsullar ardıcıl olaraq tətbiq edilir. Hal-hazırda suyu zərərsizləşdirmək üçün atomar oksigendən istifadə etmək daha müasir və daha sərfəli üsul hesab olunur. Bu üsulda oksigen molekulları xüsusi qurğuda atomlara çevrilir. Əmələ gəlmiş oksigen atomları suda olan bütün bakteriyaları, yosunları, kif göbələklərini və virusları məhv edir. Beləliklə də açıq su hövzələrinin çirklənmədən qorunması problemi təmin olunur. Bununla da biz sizinlə su, onun təbiətdə yayılması və xassələri mövzusu ilə tanış olduq. Diqqətinizə görə minnətdaram.